Ulu Öndər Heydər Əliyevin fərmanına əsasən hər il iyul ayının 2-si Respublikamızda polis günü kimi qeyd olunur. Polislərin Peşə Bayramı münasibəti ilə Cəlilabad rayonunda da tədbir keçirilir. Tədbirdən öncə Cəlilabad rayon polis şöbəsinin xidmət üzrə rəis müavini Eldar Səfərov bayram günündə öz ürək sözlərini bildirir. Tədbir iştirakçıları Ulu Öndərin abidəsi önünə gül dəstələri qoyublar. Heydər Əliyev mərkəzində tədbir davam etdirilib. Tədbiri giriş sözü ilə açan Cəlilabad rayon polis şöbəsinin polkovniki Namiq Cəmalov şəxsi heyəti və veteran polisləri Peşə Bayramı münasibəti ilə bir daha təbrik edib, onlara uğurlar və ailə saadəti diləyib. Rayon məhkəməsinin sədri Ələcdər Ələkbərov, rayon icra hakimiyyətinin mavini Vidadi Dövlətov, rayon prokuroru Tariyel Ələkbərov, Dövlət Təhlükəsizliyi Xidmətinin rayon şöbəsinin sədri Mehman Qasumov, Hərbi Səfərbərliyə Çağırış rayon şöbəsinin müdiri Həsrət İsmailov, rayon polis veteranlarının sədri Rəsul Bayramov tədbirdə çıxış edib polis işçilərini təbrik edərək, gərgin, lakin şərəfli fəaliyyətində həmişə qabaqcı olmalarını arzulayıblar. Onu da qeyd edək ki, hər il Peşə Bayramı günündə bir qrup fərqlənən polis işçisi ölkə prezidentinin fərmanı ilə dövlət mükafatları ilə təltif olunur. Bu il tərtib olunanlar sırasında Cəlilabad rayon polis şöbəsinin təhqiqat bölməsinin rəisi Mirfaris Ağalarov da var. O, vətən uğrunda medalına layiq görülüb. Bütün Cəlilabad rayon polis şöbəsinə verilən qiymət və söz verirəm ki, gələcək xidmətim öz bilgi və savadımdan, təcrübəmdən istifadə edib, daha da böyük nailiyyətlər əldə edəcəm. Tədbirdən sonra rayon polis veteranlarının sədri Rəsul Bayramov kameramızın qarşısında gənc həmkarlarına öz tövsiyələrini də bildirdi. Öz adımdan bir bütün veteranlarımızın 198 nə qədər bizdə veteran var bugünkü gün. Bunların adından bugünkü gün gecə gündüz asayişimizin keşiyində duran Cəlilabad rayon polis şöbəsi əməkdaşlarını təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzulayıram. Biz də bizi qoruyan polislərimizi Peşə Bayramı münasibəti ilə təbrik edir, əmin amanlığımızın keşiyində daha da ayıq-sayıq dayanmalarını arzulayırıq. Ədalət Salman, İsmət Alışov, Yazar TV.